uşaqlar, bugün ikinci sinif Azərbaycan dilindən səhifə 176-dakı göyərçi mövzusuna baxacaq. Mövzumuza keçid etmədən öncə hazırlıqlarımız haqqında qısa məlumat verək. Fərdi və qrup şəklində hazırlıqlarımız mövcuddur. Əlaqə nömrəmiz 055-667-5595. İnstagram hesabımız ibtidai altdan 2 xət, sinif altdan 2 xət, hazırlıq altdan 2 xət. İnstagram hesabımızda izləməyi unutmayın. Uşaqlar, yəqin ki, artıq mövzunu oxumuşuq, mövzu ilə tanışıq. İndi isə çalışma 1-ə baxaq. Deyir, hansı şəkildə dəbilqə təsvir olunub? Uşaqlar, biz qılıncı artıq hamımız tanıyırıq. Düzdürmü? Deməli, qılınc çoxlarınız yəqin ki, hədiyə olaraq suvenir şəklində də görmüşsünüz qılıncı. A variantında olan qılıncdır. Deməli, burada nə deyir? Deyir ki, deməli, amma nə deyir? Aha, qılıncı gətirir, qalxanı gətirir, amma dəbilqəni gətirmir. Düzdürmü uşaqlar? Burada ikinci hissənin birinci cümləsində isə deyir ki, bu sözləri eşidən padşah heç nə demədi. Düşmənə təkbir edək döyüşə, baş açıq, getdi. Hansı şəkildə dəbilqə təsvir olunub? Uşaqlar, deməli, qalxan budur uşaqlar qorumaq üçün. Dəbilqə isə burada baş açıq, deməli, getdi dediyinə görə dəbilqə başa taxılır və başa taxılan isə B variantındakı şəkildir. Yəni, dəbilqə başa taxılır, başı qorumaq üçün döyüş zamanı. Deməli, birinci tapşırığımız olur B variantı. İkinci də deyir ki, mətnin hissələrini adlandır. Biz artıq adlandırmışıq. Deməli, birinci hissə olacaq göyərçinin yuvası, ikinci hissədə olacaq ki, sülh rəmzi göyərçin. Aha, üçüncü çalışmaya baxaq. Deyir ki, nəyə görə göyərçin sülh rəmzi hesab olunur? Çünki uşaqlar, deməli, mətndə də, deməli, əfsanədə də oxuduğumuz kimi, deməli, dəbilqənin içində yuva qurur və bir, deməli, müharibənin qarşısını alır. Ona görə uşaqlar, göyərçin, özdə ağ göyərçin təsvir olunub, sülh rəmzi hesab olunur. Yəni, insanlar bir-birinə, ümumiyyətlə, ağ rəng, deməli, sülh rəmzidir. Əgər digər mövzularda da və ya nağıllarda və ya qəhrəmanlıqla bağlı olan filmlərdə də baxsanız, görərsiniz ki, döyüşü saxlamaq üçün sülh rəmzi olaraq ağ bayraq qaldırılır və ağ göyərçin də ona görə sülh rəmzi hesab olunur. Dördüncü çalışmada isə deyir ki, nömrələnmiş boşluqların yerinə hansı ruh işarələri uyğun gəlir. Uşaqlar, nömrələnmiş boşluqlara baxaq. Deyir, günlərin bir günü qonşu ölkənin hökumdarı onun ölkəsinə hücum edib, padşahı təkbətək döyüşə çağırdı. Burada olacaq uşaqlar nöqtə. İkincidə deyir, bəs döyüş papağım hanı? Anasına sual verir. Ana, bəs döyüş papağım hanı? Yəni, dəbilqəm hanı? Üçüncüdə isə deyir ki, gəl bu dəfə döyüşə dəbilqəsiz get. Burada da uşaqlar nöqtə qoyulacaq uşaqlar. Bugünkü dərsimizdən bu qədər, tapşırıqlarımızdan bu qədər. Həmişə sülh məramlı olun, davadan, dalaşdan, mübahisədən uzaq olun. Kanalımıza abunə olmağı, videomuzu bəyənmək və videomuzu öz sinif yoldaşlarınıza, dostlarınıza paylaşmaq unutmayın. Növbəti dərslərimizdə görüşənə qədər. Hələlik uşaqlar!